Elm və Təhsil Nazirliyinin təşəbbüsü və Təhsil İnkişaf Fondunun dəstəyi ilə həyata keçirilən 3-cü maarifçi tələbə məzun təcrübə proqramının müsahibə mərhələsindən uğurla keçən namizədlərlə görüş təşkil olunub. Proqram çərçivəsində regional təhsil idarələrində, həmçinin Naxçıvan Muxtar Respublikası Təhsil Nazirliyində təcrübə keçəcək tələbə və məzunlar görüşə onlayn qaydada qatılıblar. Elm və Təhsil Nazirliyinin aparat rəhbəri Mətin Kərimli proqramla bağlı gənclərə məlumat verib və proqram çərçivəsində həyat üçün vacib təcrübə qazanacaqlarını vurğulayıb. Aparat rəhbəri gənclərin təcrübə dövründə verəcəkləri töhfə ilə bütövlükdə ölkə təhsil sistemində dəyər yaratmış olacaqlarını qeyd edib. Çıxış edən işçi qrupunun üzvləri də öz növbələrində yeni iştirakçılara təbrik edib və onlara uğurlar arzulayıblar. Proqramın test imtahanı mərhələsindən və müsahibə mərhələsindən uğurla keçən 49 nəfər Elm və Təhsil Nazirliyi və onun struktur bölmələri və tabe qurumlarında, həmçinin regional təhsil idarələrində və Naxçıvan Muxtar Respublikasının Təhsil Nazirliyində təcrübə keçmək imkanı əldə etdilər. Proqram 4 ay müddətində baş tutacaq və bütün maarifçilərə, bütün iştirakçılara uğurlar arzu edirik. Görüş sual-cavab hissəsi ilə davam edib. Düşünürəm ki, növbəti 4 ay ərzində biz maarifçi təcrübə proqramında iştirak etməklə həm öz ixtisasımız üzrə yeni bilik və bacarıqlar əldə edəcəyik, həm geniş əlaqələr quracağıq və öz innovativ yanaşmamızı bu sahədə biz tətbiq edə biləcəyik. Maarifçi tələbə məzun təcrübə proqramını seçməyimin əsas səbəblərindən biri o oldu ki, universitet zamanı əldə etdiyim nəzəri bilikləri real iş mühitində tətbiq etmək, eləcə də praktiki bacarıqlarımı inkişaf etdirmək və digər gənclərlə ünsiyyətdə olmaq. Bu proqrama qoşulmaqda məqsədim öz praktiki nəzəri biliklərimi praktikaya çevirmək və təcrübə qazanmaq, eyni zamanda şəbəkələşməkdir. Maarifçi tələbə məzun proqramından gözləntilərim real iş mühitində öyrəndiklərimizi tətbiq etmək və bu yeni biliklərlə gələcək inkişaf, karyera və inkişaf yolunda uğurlu addımlar atmaqdır.